Oğuz rayon Ceylançul qəsəbəsinə gəlmək üçün gördüyünüz əsas yol bağlanıb, bu yola gəlmək üçün 20 kilometr məsafəni dolanmaq lazımdır. Tovuz rayon Ceylançul ərazisinə gedən əsas yol dağılıb. Fermerlər və sahibkarlar yolun bərbad olmasından şikayətçidirlər. Onlar bildirdilər ki, əgər belə davam etsə, heyvanların yemlənməsində və ya suvarılmasında problemlər daha çox ola bilər. Yol düzəltmək lazımdır, kömək lazımdır bizə. Heyvanımız batır orada hamısı. O, yem aparmaq lazımdır, hamısı aralara qırdır gedir, yol yoxdur. Mümkündür, başqa yoldan işləmək mümkündür, buna kömək lazımdır. Yol bağlandı, biz heyvana nə verə bilərik? Biz yem daşıyırıq, ot daşıyırıq, hər şey istifadə onunla, maşının texniki ilə olur. Texnikamızın ələ qədər kəsəndən sonra biz nə eləməliyik? Biz qırmalıyıq da bu heyvanı burada. Bura gəlmək üçün uzaq bir məsafəni hərlənirik. O da yəni ki, maşınımız yox, bir şey yox. Maşına da benzin çox yandırır gedib gəlməyə. Buradan keçməyə imkan yoxdur. Yəni ot gətirəsik, yem gətirəsik, heyvanımız acından batıb qırılır. Onu da indi kimi müraciət edirsə, baxan yoxdur. 10 kilometri yolu 20-30 kilometri istifadə edir. Ceylançul qış otlaqlarının suvarma idarəsinin baş mühəndisi Aydın Kərimov yolun bərbad vəziyyətindən xəbərdar olduğunu deyib. Qeyd etdi ki, bu ərazidən istifadə edən sahibkar və fermerlər üçün əllərindən gələn köməkliyi əsirgəməyəcəklər. Heyvanların o yemini aparmaq üçün, ondan sonra onlara ot aparmaq üçün başqa-başqa yollardan istifadə olunur hal-hazırda. Yəni o birdən-birə bəlkə də 30-50 kilometr arasında fərq yaradır. Bu da həlbəttə həm fiziki hüquqi şəxslərin işlərini çox çətinləşdirir, həm də bizim su işçilərinin onsuz da çətin olan işini daha da mürəkkəbləşdirir. Bununla bağlı o yolun su təcil olaraq düzəlməyi çox vacib, mühüm əhəmiyyət kəsb eləyir. Ona görə biz bu barədə həm Mirələs Əvəz Su Tərəfəsi Açıq Səhəmdər Cəmiyyətinin rəhbərliyinə, həm də rayon icra başçısına məlumat çatdırmışıq. Tovuz rayon icra hakimiyyətinin aqrar məsələlər üzrə mavini Niftalı Qasımov, Ceylançula xidmət edən yol 1960-cı illərdən istifadəyə verildiyini bildirib. Qeyd etdi ki, 70 kilometri yolun baxımsızlıq ucbatından və torpağın şoran olması yolun bu vəziyyətdə olmasına gətirib çıxardı. Niftalı Qasımov yolun əsaslı təmirə ehtiyacı olduğunu vurguladı. Həmin yolun uçması barədə biz Kənd Təsərrüfatı Nazirliyinə müraciət eləmişik. Respublika hökumətinə məktub göndərmişik ki, 2012-ci ilin investisiya proqramına salınması üçün, yəni həmin yolun əsaslı təmir olunması üçün. Bildiyiniz kimi həmin yer ərazi, deməli, sürüşməyə meyilli ərazidir. Onunla əlaqədar tez-tez həmin ərazidə sürüşmələr baş verir. Hal-hazırda da həmin sürüşmələrin davamı olaraq o enci deyilən ərazidə sürüşmə baş verib, məlumatımız var, baxış keçirmişik. Oraya güclü texnika lazımdır ki, həmin yol təmizlənsin. Onunla əlaqədar rayonun daxili imkanları hesabına biz çalışırıq orada elektrik xətlərimizə bərpa eləmişik. Lakin həmin yolun açılması istiqamətində də işlər aparırıq ki, görək o yolu hansı səviyyəyə gətirək. Ceylançul ərazisi Respublikamızın qərb rayonlarının heyvanlarının saxlanması üçün çox əhəmiyyətli qış otlaq sahəsidir. Ərazisi 210 min hektardan ibarətdir. Onun da 74 min hektarı tovuzun ərazisidir. Buradan da Gədəbəy, Tovuz və Şəmkir sahibkarları istifadə edir. Heyvan tutumu 372 min baş təşkil edir. Artıq bir həftədir ki, bu vəziyyətdə olan yolun aidiyyatı qurumların düzəltməsi ümidi ilə Şəfiqə Fazil, Samir Qarayev, Türkiyə TV, Tovuz.